Məni izləyən hər kəsə Allahın salamı olsun. Hörmətli izləyicilər, bugün mən sizə toyuğun necə doğranmağını göstərəcəm. Və bu toyuqdan mən sizə 5 cür yemək necə pişirdiyini göstərəcəm. Düzdür, çox xanımlar deyir ki, biz toyuğu doğraya bilirik. Amma yenə də mən də elə fikirləşirdim. Və görəndən sonra ki, mən də səhv yanılıram, səhv edirəmmiş. Mən sizə indi bunu necə etdiyini izah edəcəm. Mən həmişə toyuğun bu hissəsini kəsirəm. Və keçirik ən önəmli hissəyə. Filəni beldən ayırma hissəsinə. Gördüyünüz kimi biz filini sümükdən ayırdıq. Bu da sümük hissəsi. Bu da file. Əslində bu fileni bölürük iki yerə və mən bu filedən bəlkə də kiməsə qəribə gələr. Amma mən sırf bu filedən üçün yemək hazırlayıram. Bu bir filedən mən iki hissəyə bölüb, xırda-xırda doğrayıb, qulaş edirəm. Ya makaron üçün, ya qriçka üçün. Ya da hər ikisi üçün, çünki bu çox xırda-xırda doğranır. Və necə doğradığımı, necə pişirdiyimi sizə hər pişirdiyimdə göstərəcəm. Bundan isə mən sümükdən ayırıb, buna bir balaca soğan, kartof əlavə edib, bir balaca da gözəl ya düyü, ya da çörək əlavə edib, kotlet pişirəcəm. Bu hissəni isə mən xırda-xırda doğrayıb, supa doğrayıb qaynadandan sonra bunu çıxardıram və qəşəng didirəm bunu. Diddikdən sonra bunu, supunu pişirəm və əlbəttə ki, bunu yuduqdan, təmizlədikdən sonra bunu da sizə izah edəcəm. Və budla qanadın, buddan, qanaddan isə ya sos, ya da çıxırtma, qızartma, ürəyiniz hansından istəyirsə, ondan da pişirmə olar. Və beləliklə, bir dənə kilo yarımlıq toyuqdan 5 cür yeməyi necə pişirdiyini mən sizə göstərəcəm.